Vaxtınız xeyir olsun. Bakıdan salamlayırıq sizi. Avropa və Asiyanın kəsişməsində yerləşən şəhərdən, Bakıdan. Şərqin küləklər şəhəri olan bu cazibədar məkanı sevməmək mümkün deyil. Sevdiyin haqqında isə düşünmək, düşündüyün haqqında isə daha çox öyrənmək istəyirsən. Abşeron yarımadasının cənubunda Xəzər dənizinin sahilində yerləşən bu şəhərin özünə məxsus memarlıq üslubu var. Heç vaxt Bakıda olmayan birinə Bakını tanıtmaq istəsək, deyə bilmərik ki, bura Romaya bənziyir və ya hər hansısa bir Avropa şəhərinə. Bakı ilə özünə, Bakıya bənziyir. Bugün sizə Bakı memarlığı deyəndə ağla gələn ilk binalardan birindən, İstiqlaliyyət küçəsində yerləşən İsmailiyyədən danışacağıq. Bu bina milyonçu ağa Musa Nağıyevin vərəm xəstəliyindən dünyasını dəyişən oğlu İsmailin xatirəsinə tikilib. Bakı milyonçuları Novruz bayramı münasibəti ilə təşkil olunan ziyafət məclislərinin birində ağa Musa Nağıyevə təklif edirlər ki, oğlunun xatirəsini əbədiləşdirmək üçün Müsəlman Xeyriyyə Cəmiyyətinə bina tikdirsin. 1907-ci ildə ağa Musa Nağıyev Polşalı memar Yosif Ploşkaya binanı inşa etmək üçün sifariş verir. İsmailiyyə Ploşkonun Bakıda inşa etdiyi ilk binadır. Sonradan Bakıda bir çox tarixi binalar onun layihəsi əsasında tikilib. Deyilənə görə binanın özlü qoyularkən bir çox milyonçular təməl qoymada iştirak edib, bünövrəyə qızıl onluqlar, beşliklər atıblar. Binanın tarixi haqqında sizə mən danışdım, amma istəyirəm ki, onun eksteriyeri və interiyeri haqqında istedadlı gənc memarlardan olan adaşım Nigar Seyid Baxşəliyeva məlumat versin. Salam Nigar, xoş gördük sizi. Salam, çox sağ olun. Salamlayıram hamını izləyiciləri. Təşəkkür edirik. İstəyirəm ki, sözü uzatmadan keçək mətləbə, binanın eksteriyeri haqqında bizə və izləyicilərimizə maraqlı məlumat verəsiniz. Bəli, bildiyiniz ki, binanın memarı Ploşko olub. Ploşkonun Bakıda bir çox layihələri olub. Ancaq hər zaman arzusunda olub ki, Bakı şəhərinin mərkəzində daha iri həcmli bir bina layihələndirsin və nəhayət arzusuna çatdı, bu bina layihələndirildi. Bina Venesiya qotikası üslubunda tikilib və gördüyünüz bu girişdəki mən balaca heykəlcikdən danışmaq istəyirəm. Gördüyünüz bu heykəl bütöv bir daşın üstündən ovulma olaraq əmələ gəlib. Fikir verirsinizsə, heykəlin burnu ensiz, uzun, dodaqları dolğulu, saçları nazik və dalğalı, bığlı və dolğulu dodaqlı bir heykəl alınıb. Bu isə cəsur döyüşçü obrazı yaradır. Kənarlarda uşaq heykəlləri də görürük biz. Bəli, uşaq heykəlləri çox güman ki, bilirsiniz ki, elə Musa Nağıyev oğluna binanı ithaf edib. Bəli, elə İsmail üçün olduğuna görə və uşaq rəmzləri də verib. Və fikir verirsinizsə, abşeron meyvələrinin yarpaqları da burada əks olunub. Düzdür. Biz binanın, mən bildiyimə görə, hər tərəfdən giriş mərtəbələri fərqlidir. Binaya baxdıqda hər dörd tərəfdən fərqli mərtəbələr görmək olur. Heç bir tərəfdən mərtəbələr təkrarlanmır. Məsəl üçün, bir tərəfdən 2 mərtəbə görə bilirik, digər tərəfdən 4 mərtəbə görürük və s. Məncə, Bakıda yeganə binadır ki, bu üslubda inşa olunur. Bəli, bu memarın belə bir ideyası idi. Keçək onda interiyeri haqqında da bizə belə maraqlı məlumatlar verir. Gözəlliyi insanı o qədər valeh edir ki, buranın gözəlliyini vəsf eləməyə adam söz tapmır. Nigar xanım,
interior haqqında nə deyə bilərsiniz? Bayaq da qeyd etdiyim kimi, exterior Venesiya qotikasında işlənib, interior isə Avropa klassikasından ilhamlanıb və o stilistikada uyğun gedib. Amma ona baxmayaraq, hardasa şərq üslubu da qatılıb interiorlərə. Ondan əlavə demək istəyərdim ki, fikir verirsə, burada çox gözəl balustrada elementləri var. Balustradalar hardasa binanın həcmini daha çox artıq görsədir. Və sütunlara qeyd eləmək istəyərdim. Birinci mərtəbədə gəldik, sütunların hamısı ionik sütunlardır. İkinci mərtəbəyə qalxdıqda və indi görəcəyik birazdan, hamısı karinf sütunlardır. Gedək görək elək. Gedək. Bəli, hal-hazırda sarayın ikinci mərtəbəsindəyik, foyedəyik. Foyedən böyük zala giriş edəcəyik. Burada karif orderləri ilə bəzədilib. Mənim diqqətimi burada ən çox tavan çəkdi. Çünki tavan olduqca gözəl işlənib. Nə deyə bilərsiniz? Bəli, gördüyünüz kimi sütunlar karif üslubundadır. Və tavan da eyni şəkildə. Fikir verdinizsə, burada daha qabarıq şəkildə işlənilib bütün elementlər. Və bu, qədim Roma üslubuna daha yaxındır, bəli. Hazırda olduğumuz bu zal sarayın ən böyük zalıdır və bura bir çox tarixi söhbətlərə, məclislərə şahidlik edib. Təbii ki, daha ətraflı məlumatı yenə də memarımız bizə verəcək. Buyurun, Nigar xanım. Gördüyünüz kimi zalın 3 giriş-çıxış qapısı var. Bu zalı daha da həcmini artıq böyük görsədir. Və karinf orderləri ilə bəzədilmiş bu sütunlar daha çox möhtəşəmlik qatır. Şəhərimizin bəzəyi olan bu İsmailiyyə binası əvvəl inşa olunduğu vəziyyətdə deyil. 1998-ci ildə törədilən mart qırğınları zamanı bina olduqca ciddi ziyan görür. Ermənilər Metropol Mehmanxanasının, yəni indiki Nizami Gəncəvi adına Ədəbiyyat Muzeyinin damından İsmailiyyəni top atəşinə tuturlar. Ermənilərin burada iki məqsədi olur. Birincisi, binanın zirzəmisində yerləşən ziyalıların arxivini ələ keçirmək. İkincisi isə binada olan qızıldan işlənilmiş 6 kilogramlıq İsmailiyyə yazısını qarət etmək. Onlar qarət məqsədlərinə çatırlar, amma arxivi ələ keçirə bilmirlər. Təəssüf ki, bina yandığından həmin arxiv də onsuz da məhv olur. Deyilənə görə binanın o vəziyyətə salınması Ağa Musanın ölümünü tezləşdirir. İsmailin dərdini çəkən Ağa Musa, İsmailiyyənin də dərdini çəkəsi olur. Nağıyevin ölümündən 2 il sonra, 1921-ci ilin mayında bina təmir olunur. Təmir zamanı Xəttat Mirzə Əsədullah tərəfindən binanın dörd bir kənarına yazılan kəlamlar silinir. İlkin dövrdə Müsəlman Xeyriyyə Cəmiyyətinin qərargahı kimi fəaliyyət göstərən bina, sonralar Mədəniyyət Evi xəstəxana kimi də fəaliyyət göstərir. Hətta Leylinin ölümündən sonra binaya onun adı da verilir. Bugün burada Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyəti yerləşir. Bu tarixi binada vaxtilə Azərbaycanın ən tanınmış simaları, görkəmli alimlər oturub. Kimyaçı alim Yusif Məmmədəliyev, akademik Mirəsədullah Mirqasımov, şair Səməd Vurğun Azərbaycan Elmlər Akademiyasının vitse-prezidenti kimi bu binada çalışıb. Bir sözlə, uzun illər əvvəl Azərbaycan milyonçusunun oğlunun adına tikdirdiyi bu binadan elə onun mənəvi evladları da yararlanır. Danışdıqlarımızla sizə yararlı ola bildiksə, gələn həftədə Bakıda görüşərik. Bakı haqqında danışmaq üçün.